İran hakimiyyəti Türkiyə ilə bütün sərhəd keçid məntəqələrini 15 gün müddətində bağlamaq qərarına gəlib. Unikal Cumhuriyet gazetine istinadən xəbər verir ki, Türkiyə tərəfi hələlik bununla bağlı rəsmi bir açıqlama yaymayıb. Lakin Türkiyənin Esenlərə bələdiyyə sədrinin sözlərinə görə, İran öz vətəndaşlarının yeni ili Türkiyədə keçirməsinə qadağa qoymaq istəyir. Bunun üçün də heç bir səbəb göstərmədən Türkiyə ilə sərhədlərini bağlayıb.